Ölkəmizi tanıyaq layihəsi çərçivəsində Yevlaxdan olan şagirdlər Lənkəran, Masallı, Lerik rayonlarına səfər etmək üçün yola salınıblar. Rayonun 9-11 sinif şagirdləri tur aksiya çərçivəsində Cənub regionunun bir çox görməli yerləri, qədim tarixi mədəniyyət abidələri, Heydər Əliyev mərkəzi, tarix diyarşünaslıq muzeyləri, gənclər mərkəzləri, bayraq meydanları, rəsm qalereyaları ilə yaxından tanış olacaqlar. Bildirilib ki, tur aksiya şagirdlərin vətən sevgisinin və dünya görüşünün daha da artırılmasını mənəvi inkişafında müsbət rol oynayır. Gənc nəslin vətənpərvər ruhda tariximizə, mədəni irsimizə, dövlət dilinə və rəmzlərinə, milli mənəvi dəyərlərinə hörmət ruhunda tərbiyə olunması ölkəmizin gələcəyi üçün çox mühüm amildir. Ölkənin bütün regionlarında olan şagird 9-11 sinif şagirdlərinin müxtəlif rayonlarda səyahətlərdə olacaqlar və səyahətdə müstəqillik illərində əldə olunmuş rayonların sosial-iqtisadi inkişafını daha yaxından öyrənmək, Heydər Əliyev muzeylərində, tarix diyarşünaslıq muzeylərində, rəsm qalereyalarında daha yaxından tanış olacaqlar. Bugün Yevlaxlı şagirdlər də artıq ölkəmizi tanıyaq layihəsində iştirak edirlər. 40 şagird göndərdik bu layihədə iştirak eləmək üçün.